Yenə də diqqətsizlik yol qəza hadisəsinə səbəb olub. Olay Mingəçevirdə baş verib. Qəza zamanı ölən olmasa da ciddi xəsarət alanlar var. Mayın 28-də saat 18:10 radələrində Mingəçevir şəhər Gəncə şosesi küçəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Mingəçevir şəhəri yeni yaşayış massivində məskunlaşan 1962-ci il təvəllüdlü məcburi köçkün Cahid Aydınoğlu İmaməliyev idarə etdiyi Vaz 2101 markalı 03BB325 dövlət qeydiyyat nişanlı avtomobillə Daş Bazarı adlanan əraziyə dönərkən Bakı şəhəri Binəqədi rayon Biləcəri qəsəbəsi 3-cü dağlı küçəsi ev 12-də yaşayan 1961-ci il təvəllüdlü Meylud Əlipaşaoğlu Məmmədovun idarə etdiyi Ford markalı 90KF466 dövlət nömrə nişanlı avtomobillə toquşub. Evlak tərəfdən gəlirdim mən. Mingəçevirin içinə. Hələ bütün mən sürətim çox azdır. 30-dan 40-dan da mən uşaq da öyrəm. 30 ildir sürücü işləyirəm. 30-dan 40-dan gəlirdim. Bu Jiguli də bu yanına 2 dənə yoldaş içində. Gəldi o sürətlə gəlirdi. Mən gördüm də çox sürətlə gəldi. Hadisədən də bilinir ki sürətlə gəlib. Bu gəldi sola dönürdü. Daş bazardı burada nədir? O öz soluna da yəni qoşa xətti yerdə. Gəldi vurdu mənim də sol tərəfimi vurdu əzdi qardaş. Hadisə bu belə olub. Hadisə nəticəsində Vazinin 101 markalı avtomobilin sürücüsü Cahid İmaməliyev və sərnişin Hacıyev Xeyrəddin Fəxrəddin oğlu ciddi bədən xəsarətləri ilə Mingəçevir Mərkəzi Şəhər Xəstəxanasının travmatologiya şöbəsinə yerləşdiriliblər. Mingəçevir Şəhər Mərkəzi Xəstəxanasının qəbul şöbəsinə İmaməliyev Cahid saat 18:30 radələrində gətirilmişdir. Xəstədə bütün müayinə üsullarına keçirilmiş və sol körpücük sümüyünün yerdəyişən sınığı və sol 3-cü, 4-cü qabrğaların yerdəyişən sınığı diaqnozu ilə xəstə travmatologiya şöbəsinə yerləşdirilmiş. Xəstənin hazırda vəziyyəti orta stabil olaraq qalıbdır. Hadisə nəticəsində hər iki avtomobilə ciddi ziyan dəyib. Faktla bağlı Mingəçevir şəhər polis şöbəsində araşdırma aparılır. Rəhman Əsədov, Elmir Həsənov, LTV Mingəçevir.